Xəzər rayon məktəbləri arasında keçirilən CocaCola məktəbli kuboku başa çatdı. Bugün artıq bizim final oyunuydu. Bu yarışın keçirilməsinə görə biz AFA-ya və CocaCola kampaniyasına, şirkətinə öz dərin təşəkkürümüzü bildiririk. Həqiqətən də uşaqlarımızın eyni zamanda təhsil nazirliyinə biz dərin təşəkkürümüzü bildiririk. Yəni bu yarışların keçirilməsi birbaşa olaraq bizim yeniyetmələrin, uşaqların futbolla belə desək, mütəmadi məşğul olmalarına, onların gələcəkdə kariyerlarını belə desək güzləndirməsində mühüm rol oynayır. Biz de öz növbəmizdə Xəzər rayon məktəbində iman dərəcəsində təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bizə dəstək olduğunuz, köməkli göstərdiniz, bu cür yarışı təşkil elədiniz. Sizi də uşaqlar, qalib olanları təbrik edirəm. Uduzanlar məyus olmasınlar. İnşallah növbəti il növbəti sonlarda qalib gələrsiniz. Sizə uğurlar arzulayıram. Uğur həmişə sizinlə olsun. İkinci yerdə elə çempionluğa yaxın bir yerdir, yəni ki, bunun özü də böyük bir nailiyyətdir. Biz qalibimizi, çempionumuzu qeyd eləyək. 230 nömrəli məktəbin komandası gəlin alqışlayaq. Bir-bir yaxınlaşsınlar. Təbrik edirik.